Sənsiz olan ilk baharım gəldi. Su verdiyin ağaclar çiçəkləndi. Əkdiyin güllər çiçəkləndi. Bugün onlardan birini dərib sənə gətirirəm. Bu ikinci baharımdı sənsiz. Sənə ürək sözlərimi yazmışam. Bayramın mübarək nənə. Həmişə baharda sizə gələrdim. İndi isə məzarın üstünə gəlirəm. Deyirdin, gül çiçəyi çox sevirsən. Baharı sənsiz qarşıladım. Babamı xatırlamıram, çünki o dünyasını dəyişəndə çox balaca idim. Amma hər kəs deyirdi ki, babam məni çox sevərdi. Sən işləmə, sən gəl otur ki. Sən bu gün vaxtı işləmək olmaz. Ola bilmir, nə harada. Yaxşı, bu qar, sən götür mən, yaşımı 70 niyə eləyibsən? Neçədir ki biz? Geri 69 əl olur. Hələ 70-ə keçirik. Mən nənəni təbrik eləyirəm. Nənə plus dəsəsi. İnşallah. İnşallah. Yadımdadır, iki dəfə məktəbə gedəndə, dərsdən sonra sənin xeyir duanı almağa gəlmişdim.